Salam uşaqlar, namaz ordan ədədi ifadələr mövzusuna baxaq. Səhifə 30. Birinci tapşırıqdan başlayaq. Bizə verib 4-ün kubu, çıx 5-in kvadratı. Bilirik uşaqlar, 4-ün kubu 4-ü 3 dəfə öz-özünə vurmaqdır. Düzdür. 4-ün kubu bizə verir 64. 5-in kvadratı da verir bizə 25. 64-dən 25-ini çıxsam 9. Cavab 39. İkincisi. 8-in kvadratı plus 140 bölünsün 5. 8-in kvadratı verir mənə 64. 140-ı da 5-ə bölsəm eləyər 28. Toplasam eləyər 72. 3-cü. 3-ün kubu plus 10-un kvadratı. 3-ün kubu 27. 10-un kvadratı 100. Toplasaq 127. 4-cü. 10-un kubunu 5-in kvadratına bölür. 10-un kubunu bölürəm 5-in kvadratına, çıxıram 21-i. 10-un kubu 1000-di, 5-in kvadratı 25. 1000-i də 25-ə bölsəm, eləyər 40. 40-dan da 21-in çıxsam, eləyər 19. Keçək 5-ə, yəni 1-in 5-inə. 8-in kubu çıx, 6 vur 13. 8-in kubu 512 çıx. 13-ü 6-ya vursaq 78. 512-dən də 78-ini çıxsam eləyər 434. 6-ya baxaq. 7-nin kvadratı plus 4 vur 6-nın kvadratı. 7-nin kvadratı eləyər 49. Üstə gələk 4 vur 6-nın kvadratı eləyər 36. Birinci 36-nı 4-ə vururam. Eləyər 144. Üzərinə də gəlsəm 49, cavab 193. 7-yə baxaq. 9-un kubu çıx, 6 vur 5-in kvadratı. 9-un kubu eləyəcək 729, çıx, 6 vur 5-in kvadratı 25. Birinci 5-i 25-ə vururam. 150, bu 729, aha. 150, 729-dan 150-sini çıxsam 9, 7, 579. 8-ci tapşırığa baxaq. 7-nin kubu üstə gələk 8 vur 3-ün kvadratı. 7-nin kubu bizə verəcək 343, üstə gələk 8 vur 3-ün kvadratı 27. 27-ni vursam 8-ə 216, toplasam 9, 5, 5, 559. 9-cu. 9 vur 5-in kubu çıx, 8 vur 4-ün kvadratı. Bu eləyər 9 vur 5-in kubu 125, çıx, 8 vur 16. 125-i vursam 9-a eləyər 1125. 16-nı vursam 8-ə eləyər 128. 1125-dən də 128-ini çıxsam. Ha, eləyər 799. 997. 10-cu. 5 vur 4-ün kvadratı plus 6 vur 7-nin kvadratı. 4-ün kvadratı 16, 5-i vuraram 16, üstə gələk 6-nı vuraram 49. 5-i 16-ya vursam 80, 49-u da 6-ya vursam 294, toplasam 374. Sonra keçək uşaqlar ikinci tapşırığa. İkinci tapşırıqda da yenə əməlləri yerinə yetirindir. Başlamalı uşaqlar hesablamağa. Ya bunun sizə yolunu izah eləyim. Bir dəqiqə. İkinci tapşırığın. Birincisi. 5-in kubu çıx 5-in kvadrat. Üstə gələk 4-ün kubu. Burada mən sizə belə bir şey izah eləyim uşaqlar. 5 kubundan 5 kvadratını çıxanda bizə 5 verəcək. Bir dəqiqə. 5-in kubu bizə verəcək 125. 5-in kvadratı bizə verəcək 25.
45. Üste gerek. 4'ün kubu da bize verecek. 64. 125'li 25'in çıxsam 100. 100'ün üstüne 64 gelsem 164. Sonra ikincisi 6'nın kvadratı plus 3'ün kubu plus 10'un kvadratı. 6'nın kvadratı 36. 3'ün kubu 27. 10'un da kvadratı eləyər 100. Toplasam 63, 163. Üçüncü, 10'un kubu üstə gəlir. 5'in kubu çıx 8'in kvadratı. 10'un kubu eləyir 1000. 5'in kubu eləyir 125. 8'in kvadratı da 64. Toplasam 1125. Çıxsaq 5'dən 4'ün 1, 12'dən 6'ın 6, yerdə qalır 10. 1061. Dördüncüyə baxaq. 15'in kvadratı 15'in kvadratı böl 9 plus 4'ün kubu. 15'in kvadratı 225. Bölərəm 9'a, üzərinə gəlirəm 4'ün kubu 64. 225'i 9'a bölsəm eləyər 25. 25 ilə də 60'ı toplasam 89. 5-ci tapşırıq. 16'nın kvadratı vur 5, çıx 4'ün kubu. 16'nın kvadratı 16'nı 16'ya vuranda bizə verir 256. Vurmalıyam 5'ə, çıxmalıyam 64'ün. 256'ını vursam 5'ə eləyər. 1280. 1280'dən də 64'ünü çıxsam 1216. 6-cı. 30'un kubu çıx. 20'nin kvadratı çıx. 10 üstü 4. 30'un kubunu tapanda uşaqlar 3'ün kubunu tapıram. Eləyir 27. 10'un da kubu 1000. Yəni 27.000. Çıx. 20'nin kvadratını tapanda 2'nin kvadratı. Elə bil, mən bunu belə fikirləşirəm. 2 vur 10. 2'nin kvadratı vur 10'un kvadratı. Belə eləmək olar, daha rahat olur. 2'nin kvadratı 4, 10'un kvadratı 100. Yəni cavabımız olacaq 400. Çıx 10 üstü 4, 1'in yanında 4 dənə 0 olacaq. Birinci 27.000'dən 10.000'in çıxaram. Eləyər 17.000. Yəni yerlərində əşib də çıxa bilərik də düzdür. 27.000-dən çıxaram 10.000-ini eləyər 17.000. Ondan da çıxaraq uşaqlar 400.000. Olar 16.600. 7-ci tapşırığa keçək. 12'nin kvadratı vuraq 2'nin kubu üstə gəlir. 12'nin kubu çıx 10'un kubu. Bir-bir hesablaq. 12'nin kvadratı 144. Vur. 2'nin kubu 8. Plus. 12'nin kubu 12 vur 12 vur 12. 1728. Çıx 10'un kubu 1000. Bərabər. Birinci 144'ü vuraq 8'ə. Eləyər. 1152. Üzərinə əlavə eləyək. 1728. Çıxaq 1000-ini. Cavab eləyək. 1880. 8-ci tapşırıq. 15'in kvadratı vur 4'ün kvadratı. Çıx 9'un kubu. Çıx 10'un kubu. 15'in kvadratı eləyəcə 225. 4'ün kvadratı eləyəcə 16. Çıx 9'un kubu 729, çıx 10'un kubu 1000. Bərabər. 225'i vursam 16'ya, 3600, çıxaram 729'un, bir də çıxarıq 1000'ini. Cavab eləyəcək 1871. Mən burada sizə bir yol da öyrədim uşaqlar. 15 vur 15 vur 4 vur 4 eləyirdi. 15'in kvadratı 4'ün kvadratı. 15'i 4'ə vuraram 60, 15'i 4'ə vuraram 60, 60'ı 60'a vuraram 3600 eləyər cavab. Yəni, məncə belə vurmaq 225-i 16'ı 6-6'a vurmaqdan daha rahatdır.
Sonra uşaqlar 9-cu tapşırığımıza baxaq. 10^6 = 25 + 8^3 = 3^4. Deməli, 10^6, yəni 1-in yanına 6 dənə 0 yazıram. Bölürəm 25-ə. Üzərinə gəlirəm. 8-in kubunu, yəni 512-ni vururam 9-a. 100-ü 25-ə böləndə eləyir 4. Yanında 1, 2, 3, 4 dənə 0. 512-ni burax 9-a eləyəcək. 4608. Bu da eləyir 4400. 44608. Sonra keçin uşaqlar. 3-cü tapşırıq. Yeni əməlləri yerinə yetirin. Birincisi. Deməli, 40-ı vururam 17-yə. Üzərinə gəlirəm. 15-i vururam 3-ün kvadratına. Çıxıram. 43310-u bölürəm 71-ə. 40-ı 17-yə vuranda 4-ü 17-yə vursam 68, yanına 1 0 plus. 15-i vuracağam 4-ün 3-ün kvadratı birbaşa 9 eləyə bilər də. 15-i 9-a vursam 135 çıx. 43310-u da bölərəm 71-ə. 600. Burdan da 680 ilə 135-i toplasam 5 1 815 çıxsam eləyər 205. İkincisi 78/5-in kvadratı çıx. 15/4-ün kvadratı plus 1080/6-nın kvadratı. 5-in kvadratı 25. 78-i vururam 25-ə. Çıx 15-i vururam 16-ya. Bunun üstünə gələcəm. 1080-i böləcəm 36-ya. 78-i vururuq 25-ə. Eləyir 1950. Sonra 15-i vururuq 16-ya. Eləyir 240. 1080-i bölsək 36-ya. Eləyir 30. İndi əməllər sırası ilə gedək. 1950-dən çıxaq 240-ın üzərinə gələk 30. Cavab eləyər 1740. 3-cü tapşırıq. 20/4-ün kubu üstə gələk. 5-in kubu vur 16, çıx 20800/8-in kvadrat. Deməli, 20/4-ün kubu eləyəcək 64, üstə gələk 5-in kubu eləyəcək 125, vur 16, çıx 20800-ü də bölərik 64-ə. 20-ni vursaq 64-ə eləyər 1280, 125-i vursaq 16-ya verər 2000, 2800-ü də, daha doğrusu 20800-ü də bölərik 64-ə. Eləyər 325. 1280-dən 2000-i toplasaq 3280. Bundan da çıxsa 325-ini bizə verər 2955. 4-üncüsünə keçək. 12-nin kvadratı böl 16/5 üstə gələk. 10^4 = 25 çıx 735/25. 12-nin kvadratı verər bizə 144, bölərik 16-ya vuraraq 5-ə. Üstə gəlir. 10^4, yəni onun yanına 4 dənə 0 yazıram. 10.000-i bölürəm 25-ə. Çıxıram 735/21. İndi gəlin uşaqlar, bunları bir-bir həll edək. 144-ü bölsək 16-ya eləyər 9, vursaq 5-ə eləyər 45. 10.025-ə bölsəm, 125-ə bölsəm 4, 2, 0, 400. 735-i də bölsək 21-ə eləyər 35. Buradan da alınır 445, çıx 35.
410. Beşincisi, 6'nın kubu vur 18 böl 9. Çıx 5'in kubu vur 2 plus 1628. Birinci, 6'nın kubu bizə verir 216. Vur 18 böl 9. Çıx 5'in kubu 125 vur 2. Üstəcələk 1628. 216'nı 18'e vurub 9'a bölsək, bizə verəcək 430. Şey, asan yolda 18'i 9'a bölüb sonra 216'ya vura bilərsiniz uşaqlar. Bu verir bizə 432. 125'i 2'ye vursam 250. 430'dan 250'sini çıxsam 182. Bunun da üzərinə gəlsəm 1628. Cavab verər 1810. 6-cı, yəni sonuncu. 8-in kubu böl 16. Üstə gələk. 25 vur 4-ün kubu. Çıx 1255. 8-in kubu verir bizə 512. Bölürəm 16-ya. Üstə gələk. 25-i vuraydıyam 64-ə. Çıx 1255-in. 512-ni bölsəm 16-ya verəcək mənə 32. 25-i vursam 64-ə verəcək mənə 1600. 1600 ilə 32-ni toplasam 1632. Bundan da çıxsam 1255-in mənə verər 377. Uşaqlar, keçək 4-cü. Yenə ifadələrin qiymətini tapmağını istəyir. 4-cü. 8-in kubu çıx 16-nın kvadratı vur 4. 8-in kubu verəcək bizə 512. 16-nın kvadratı verəcək bizə 256. Vur 4. 512-dən çıxsam 256-sın 256. Bunu da vursam 4-ə. 1024. İkincisi. 258 vur. 8-in kvadratı çıx 4 vur 16. Bərabər. 8-in kvadratı eləyir 64. 4-ü 16-ya da vursam eləyir 64. 64-dən 64-ün çıxsam 0. 258-i də 0-a vursam cavab 0. 5-in kubu çıx 2 vur 20. Böl 17. 5-in kubu verir mənə 125. Çıx 2-ni 20-yə vursam neçə eləyər? 40. Böl 17. 125-dən 40-ın çıxsam 85. 85-də 17-yə bölsək 5. 4-cüsü. 9-un kubu plus 5175 böl 4-ün kvadratı. 9-un kubu verəcək bizə 729 plus 5175 böl 16. 729-un bir dəqiqə. 729-un üzərinə gəlsək 5175. Bu verəcək bizə 5904. Onu da bölsək 16-ya. Cavab 369. 5-cisi. 2 plus 3-ün kubu çıx 1260 böl 28. 2 plus 3, 5-dir. 5-in kubu verəcək mənə 125. 1260-ı da bölsəm 28-ə, bu da verəcək mənə 45. 1225-dən də 45-in çıxsam cavab olar 80. 6-cı tapşırığa baxaq. 6-nın kvadratı vur 45, çıx. 3968-i böləcəm 32-yə. 6-nın kvadratı eləyir 36. 36-nı vursam 45-ə. Verəcək mənə 1620. Çıx. 3900
68-i də böləcəm 32-yə. Bu da verəcək mənə 124. 1620-dən də çıxsam 124-ünü verəcək 1496. 7-ci tapşırıq. 4200-ü böləcəm 8-ə, üstünə gələcəm. 6-nın kubu böl 4. Çıx 143, vur 80. Biz birinci 4200-ü 8-ə bölürəm. Sonra mörtər zənətini həll edib 80-ə vurub, sonra hesablayacağım. Bunlara diqqət edin uşaqlar. 4200-ü bölsəm 8-ə eləyəcək 525. 6-nın kubu verir mənə 216. Bölsəm 4-ə eləyər 54. -54-dən 143-ün çıxsaq bizə mənfi verər. Burada nəsə uşaqlar hesablamada səhvlik olubdu. Çünki siz hələ ki 216-nı 4-ə bölsək bəli 54 eləyirdi. 54-dən 143-ün çıxsaq mənfi alınar. Gəlin biz bunu toplamamalı ilə həll eləyək. 54-ün üstünə gələk 143 eləyər 197. 197-ni də vursaq 80-ə eləyəcək 15760. Bunun da üzərinə gəlməliyəm 525-ini. Cavabım olacaq 16285. Çünki burada mənfidir, biz də mənfini 6-cı sinifdə alıq üstə keçəcəyik. 18-in kvadratı vur 5 çıx. 1593 böl 27 üstə gələk 628. 18-in kvadratı verir mənə 324, vur 5, çıx. 1593-ü bölsəm 27-yə eləyər 59 plus 628. 59 ilə 628-ü toplasaq eləyər 687. 324-ü də vursam 5-ə eləyər 1620. 1620-dən də çıxaram 687-sin. Cavab 933. 9-cu tapşırıq. Yəni 4-ün 9-cusu. 769 çıx 11-in kvadratı böl 18 plus 10-un kubu böl 5-in kvadratı. Birinci mörtər, yenə deyirəm uşaqlar, mörtərzə və bölmə 1, sonra bölmə 1. 769 çıx 11-in kvadratı 121 böl 18. Üstə gələ. 10-un kubu 1000, 5-in kvadratı 25. İndi bu ikisini də həll eləyək. 769-dan çıxaq 121-ini. 648 böl 18. 36. 1000-i də 25-ə bölsəm eləyər 40. Toplasam 70. Sonuncu tapşırığımız, yəni 5-ci tapşırığımıza baxaq uşaqlar. 'Əməlləri yerinə yetirin. Artıq 5-ci tapşırıqdan. Biraz hesablamalar daha yuxarı səviyyəyə qalxır uşaqlar. 5-də, 6-da. Hamısının yolu eynidir. Birinci vurma bölmə, mörtərcə, vurma bölmə. Kvadrata yüksətmə. Bunlara diqqət eləsiniz, uşaqlar, səhviz olmayacaq. Burada mörtərzən için həll eləməliyəm, düzdür. Birinci, 1584-ü bölüm 18-ə. Üstünə gələcəm, 17-ni vuracağım 2-nin kubuna, yəni 8-ə. Yəni, burada mən buna 8-də yaza bilərəm də birbaşa. 1584-ü bölsək 18-ə. Verəcək bizə 88, üstə gələk. 17-ni vursaq 8-ə 136. Böl 13. 136-ın üstünə 88 gəlsin. 224. Bölsəm 13-ə. 2-nin kvadratıdır. Səhv yazmışam. Deyirəm, axı qalıqalındı uşaqlar. Bir dəqiqə. 2-nin kvadratı, yəni 4. 17-ni vuracağım 4-ə. 68. Üstünə gələcəm 88. 156 bölsəm 13-ə eləyəcək 12. İkincisi 1125-i bölürəm 75-ə.
Üzərinə cərim 64 vur. 3-ün kvadratı. Çıx 12 vur. 16. Mörtərzə və vurma bir yerdə, sonra digər vurma da bir. Birinci, 1125-i bölərəm 75-ə. Verir mənə 15. 15, üstə gələk 64, vur 3-ün kvadratı 9. Çıx 12-ni vururam 16, eləyir 193. 15-in üstünə gəlirəm 64, eləyir 79. Vururam 9-a eləyir 711. Bundan da çıxıram 192-sini. Cavab 519. Üçüncüsü. 24012 böl 69 plus 10'un kubu çıx 755 vur 6. Yenə mörtərzə ilə vurma 1 və bu bölmə 1. 24012-ni bölək 69-a. Verir bizə 348. 10'un kubu, yəni 1000, çıxsam 755-i verər mənə 245. Onu da vursam 6-ya. 1470. 1470-in də üzərinə gəlirəm. 348 eləyər. 1818. Dördüncüsünə baxaq uşaqlar. Mörtərzəmizi atıram. 302281 çıx. 12649. Böl 48 plus 4-ün kubu vur 6. Yenə uşaqlar, birinci mörtərzə və bölmə, sonra vurma. Mörtərzəmizin içini həll eləsək. 302281-dən çıxaram 112649-unu. Bu verəcək mənə 289632. Bunu da bölsəm 48-ə 6034. Digər tərəfdə 4-ün kubu 64, vursam 6-ya 384. Ümumilikdə toplasam cavabım eləyər. Deməli 8, 1, 4, 6418. 5-ci tapşırıq. 18720 böl 78 üstə gəlir. 75 vur 3-ün kvadratı. Çıx 19 vur 5-in kvadratı. Yenə uşaqlar, mörtərzə və vurma, sonra digər vurma. Mörtərzəmizin içini həll eləyək. 18720-ni bölərəm 78-ə. Verir mənə 240. Üzərinə gəlirəm 75. 315. Gəlin bunu silək, birbaşa 315 yazıq. 315. 315-i vuracağım 3-ün kvadratına, yəni 9-a. Verəcək mənə 2835. Burada da 19-u vuracağım 5-in kvadratı 25-ə. 475. Buradan da cavab alıram 0, 6, 3, 2360. 6-cı və sonuncu tapşırığımız. 20496-nı bölür 48-ə, çıxır 127-sini. Bölür 5-in kvadratını, plus 6 vur 5-in kubu. Mörtərzə və vurma. Birinci, 20496-nı bölürəm 48-ə. 427. 420-dən çıxıram 127-sin. Eləyir 300. 300-ü də böləcəm 25-ə. 5-in kvadratını. Elədi 12. Sonra 6-nı vururam 5-in kubuna. 5-in kubu 125. Vursam 6 eləyəcək 750. 750-nin üstünə 12 gəlsəm 762.